Baytarlıq İdarəsinin reydi olub və bu zaman Ramanı Savxozu adlanan ərazidə qeyri-qanuni fəaliyyət göstərən sex aşkarlanıb. Külli miqdarda mənşəyi bəlli olmayan quş əti müsadirə olunub. Antisanitar vəziyyətdə elə sujetdən görünəcək. Ramanı Savxozu kimi tanınan ərazidə qanunsuz fəaliyyət göstərən sex aşkarlandı. Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidmətinin Bakı şəhər Baytarlıq İdarəsinin keçirdiyi reyd zamanı məlum oldu ki, Vüsal Abdullayevə məxsus həyətdə mənşəyi məlum olmayan quş əti çeşidlənir. Toyuq məhsullarının saxlanılması üçün sexdə kifayət qədər şərait yaradılıb. Məsələn, durduğumuz bu ərazidə sexin soyuducu hissəsidir ki, burada da toyuq əti məhsulları çox natəmiz şəraitdə saxlanılıb. Bir misal da göstərə bilərik ki, məsələn, bu xaçlama üçün nəzərdə tutulan çəkilmiş ətdəndir. Sexin soyuducusunda təqribən 1 tona yaxın quş əti və 4 tona yaxın ətdən ayrılmış quş sümükləri aşkar edildi. Araşdırma zamanı sexin qeydiyyatı və emal edilən quş ətinin mənşəyinə dair heç bir sənəd təqdim olunmadı. İdarədə müəyyən qərara gələndən sonraki nə etmək lazımdır? Hər halda məhsul müsadirə olunacaqdır və məhv olunacaq. Özünün dediyinə görə deyir gizli fəaliyyət göstərən kalbasa sexlərinə verir. Reyd zamanı toyuq ətindən nümunələr götürülərək laboratoriyaya aparıldı. Sahibkar barədə isə akt tərtib olundu. Elvin Dəmirli, Dadaş Bayramlı, ATV Xəbər.